İstənilən Azərbaycanlının, bu coğrafyada yaşayan işlənilən şəxsin Novruz bayramı ən dəyərli, ən əziz bayramlarından biridir. Mən əminəm ki, mənim üçün şəxsən də Novruz bayramı ən əziz bayramdır. Novruz yalnız bayram deyil, Novruz əslində bir fəlsəfədir. Novruz bizim həyata baxış tərzimizdir. Novruz yenilikçiliyin ən yaxşı təşviq edilən, təşviq etdirilən bayramdır. Mən sizin hər birinizin Novruz bayramını ürəkdən təbrik edirəm. Çox fərqli dünyada yaşayırıq. Sözün hərfi mənasında tarix kitablarının içərisində yaşadığımız dünyadır. Bir tərəfdən pandemiya təlatümləri, bir tərəfdən geosiyasi vəziyyətlər. İnanın ki, 15-20 ildən sonra bu tarixlər tarix kitabında qalın şriftlərlə yazılacaqdır. Və sən əslində bu tarix kitabında yaşaya-yaşaya sözün hərfi mənasında tarix yazmış bir insansın. Mən düşünürəm ki, Novruz bayramı, Novruz bayramında biz bu tarixi bir daha qurcalamalıyıq. Biz bir daha başa düşməliyik ki, həyat yenilik olduğu zaman daha gözəldir. Biz bir daha başa düşməliyik ki, biz əslində bu həyata yalnız mövcud olmaq üçün deyil, yaşamaq, yaratmaq, özümüzdən sonra iz qoymaq və xalqımız üçün, əzizlərimiz üçün, ailəmiz üçün, fərqli özümüz üçün də həm də ola bilsin ki, fərqli mühitlər yaratmaq üçün. Hər birinizə bu Novruzda arzu edirəm ki, öz işinizə fərqli rakusdan baxasınız. Novruz yalnız bayram deyil, sizin qəlbinizin bir hissi olsun. Siz daim yenilikçi olasınız, daim həyatınızda, işinizdə yenilikler gətirəsiniz və bu yeniliklər əslində daha böyük istiqamətlərə, daha böyük nəticələrə doğru sizi aparacaqdır. Mən əminəm ki, aparacaqdır. Aparsın demirəm, amma aparacaqdır deyirəm. Çünki yenilikçilik müasir dövrdə, ümumiyyətlə, yenilikçilik insanın ən vacib atributlarından biridir. Daim yenilikçi olun, daim Novruzçu olun. Novruz bayramınızı ürəkdən təbrik edirəm. Uğurlar.